İstənilən dövlətin, istənilən dünyanın yerində maraqları var. Türkiyənin də maraqları var burada. Eyni zamanda bu maraqlar Azərbaycanın maraqlarından üstə düşür. Bu günləri Cənubi Qafqazda təsir imkanları üçün Rusiyanın Amerikanın arasında, Rusiyanın Qərbin arasında mübarizə gedir. Tutaq ki, Gürcistanda artıq Qərb, NATO tam şəkildə möhkəmlənibdir. Düzdür, bu Gürcistana Abxaziyanın və Cənubi Osetiyanın itirilməsi ilə başa gəldi. Amma o Qərb dövlətləri, Amerika, Abxaziyanın və ya Cənubi Osetiyanın kimin tərkibində olması o qədər maraqlandırmır. Bəlkə də Rusiyanı bir qədər sakitləşdirmək üçün o Gürcistanın ərazisinin o hissələrini Rusiyaya güzəştə getirir. Vaxt gələcəkdir, bəlkə də gizli sövdələşmə olub da onlar da çıxacaq ortaya. Amma yerdə qalan ərazidə artıq Amerika, siz də izləyirsiniz mətbuatdan ki, Amerikanın texnikası, silahı, əskərləri artıq Gürcistanda ora bir müştərək sahib kimi artıq orada otururlar. Eyni zamanda Ermənistanda da o mübarizə gedir. Ermənistan kimi təsir dairəsində olacaqdır, Qərblə Rusiyanın arasında. Rusiya hələlik mövqeyini, deyək ki, 60-ın 40-a saxlayır Ermənistan mövqeyini. Amma Ermənistanda da artıq Qərbi mövqeyi özünü göstərir. Azərbaycanda Rusiya çalışır ki, mövqeyini saxlasın. Amma Azərbaycanda Rusiyanın mövqeyi həddindən artıq zəifliyibdir. Qərb də gəlmək istəyir. Amma Azərbaycanın bu məsələlərin hamısında bir dənə şərti var ki, Dağlıq Qarabağ məsələsi ilə bağlı Azərbaycanın haqlı mövqeyi nə dərəcədə müdafiə olunursa, Azərbaycan da Rusiya ilə və ya Qərb ilə o dərəcədə müttəfiqliyə gələ bilər. Mən hesab edirəm ki, bütün bu proseslərin içərisində Azərbaycana Türkiyənin gəlməsi daha uyğundur. Çünki Türkiyə həm Rusiya ilə münasibətləri var, həm də Qərbin bir hissəsidir. Yəni NATO-nun bir hissəsidir Türkiyə. Ona görə Türkiyənin bura gəlməsi müəyyən mənada Rusiyanı da təmin edə bilər, Qərbi də təmin edə bilər. Yəni, burada hərbi bazanın yaranması, Türkiyənin burada təsirinin güclənməsi həmin proseslərin göstəricisidir. Ona görə Türkiyənin gəlməsi çox vacibdir. Həddinə artıq vacibdir, artıq gəlir Türkiyə, artıq bu reallıqdır. Yəni, son hərbi təlimlərdən sonra demək olar ki, Türkiyənin hərbi bazası qeyri-rəsmi olarsa da fəaliyyət göstərir. Bunu, yəni, kimsə məni ittiham edəsə, faktım yoxdur, amma müşahidələrimiz bunu göstərir. Və Türkiyənin rəhbərliyi də belə bir açıqlama verdi ki, bizim Azərbaycanda bazamız, hərbi bazamız olsa da biz Azərbaycanın yanındayıq, olmasa da Azərbaycanın yanındayıq.